Son zamanlar vətəndaşlar müxtəlif növ brend siqaretləri tapa bilməməkdə şikayətlənir. Onların iddialarına görə yerli market və köşklərin piştaxtalarında ya bu siqaretlər ümumiyyətlə tapılmır və yaxud da çox baha qiymətə satılır. Biz isə bu məsələni araşdırmağa çalışacağıq. Ümumiyyətlə var siz? Bizdə xeyir yoxdur. Nə üçün yoxdur? Firmada olmadığı üçün. Bəli, biz müraciət edirik, amma firmada olmadığı üçün göndərmirlər. Olmur ümumiyyətlə. Gəlmir başa. Ümumiyyətlə. Sağ olun. Gəlmir ümumiyyətlə. Bazarda yoxdur. Neçədir? 4-5 manat. Marketlərdə bəzi siqaret markalarının tapılmaması isə köşklər üçün əlverişli fürsətlər yaradıb. Belə ki, normal qiyməti 3 manat 90 qəpik, 4 manat arası dəyişən bu siqaretləri hazırda onlar 4 manat 30 qəpikdən 5 manat 50 qəpiyə qədər müxtəlif qiymətlərlə satırlar. Salam əleyküm. Var. Yox. Var. Neçədir? 5 manat. Niyə elə baha? Qardaş 4 əliyə alırıq deyə bizdə. 5-ə satdırıq. Firmadan? Dükandan. 5.50-dir. 5.50? Niyə elə baha? Yoxdur da burası. Heçdir, çox sağ ol. Qalın yoxdur, kaşter yoxdur, o cürlər var. Neçədir, misal qara qalın? 4.50. Qeyd edək ki, sözü gedən brend siqaretlər Azərbaycanda tanınmış şirkətlərin birində istehsal edilir. İstehsalçı Qapalı Səhmdar Cəmiyyəti Baku TV-nin sorğusuna cavab olaraq bildirib ki, siqaret məhsullarının ərsəyə gəlməsi üçün tələb olunan xammallar bu ilin mart ayına kimi Ukraynada yerləşən fabriklərdən sifariş olunurdu. Lakin Ukraynada başlayan müharibə səbəbindən qeyd olunan xammalların mart ayından etibarən regionda yerləşən digər ölkələrdən, əsasən Türkiyədən gətirilməsinə başlanılıb. Hazırda regionda davam edən müharibə səbəbindən dünyada logistika sayəsində çətinliklər yaşanmaqdadır və buna görə də bəzi markaların müxtəlif çeşidləri üçün xammalların təminatı ölkəsi üzrə dəyişiklik prosesi daha çox vaxt tələb edir. Bu çeşidlər üzrə xammalın əldə olunması üçün mənbə artıq təyin olunub və yaxın zamanlarda təchizatçı şirkət tərəfindən tələb olunan məhsullar istehsalçıya göndəriləcək.